və düşünürəm ki, başlaya bilərik Şaiq müəllim sizdən. Hamını salamlayıram. Mənim bugünkü mövzum xarici partnyorlarla uğurlu tərəfdaşlıqdır. Mənim tavam olmasa da, mən sizə hədiyyə ilə gəlmişəm. Bu KFC-dən, yəni burger gətirə bilməsəm də kupon gətirmişəm. 50 manatlıq kupondur. Sizə 3 sual verəcəm. Doğru tapan hər adama 50 manatlıq KFC-dən kupon verəcəm. Diqqətli olun. Sizcə bu 3 brendi birləşdirən oxşar cəhət hansıdır? Əlinizi qaldırırsınız, yerdən deyə bilərsiniz. Birinci sıranı nəzərə almıram. Bu, Zinger tikiş maşınıdır. Subway, Fast Food və Hold In otellər şəbəkəsidir. Necə? Yox, eyni adam deyil. Şəbəkədir, bəli, oxşuyur. Adınız nədir? Kamal. Düşünürəm ki, Kamal daha doğru cavab verir. Bunların üçü də franchiserdir. Bunu sizə təqdim edirəm, yaxınlaşıb götürə bilərsiniz. Alqışlayın. Əla Kamal. Düzdür. Çox sağ olun. Yaxşı. Bəs ən bahalı lisenziya hansı brenddədir? Başqası verməsə, sizə söz verəcəm, Orxan bəy. Hansındadır? Eşitmirəm. Əlinizi qaldırınız, zəhmət olmasa. Yox. O bəy, zəhmət olmasa, ayağa qalxın. Xeyr. Hold in, kimdədir, əlini qaldırsın. Yaxınlaşın. Ən bahalı lisenziya Hold in-dədir. Və biz bu 50 manatlıq kuponu sizə təqdim edirik. Təbrik edirik sizi. Okey, son sualımdır. Ən çox satış nöqtəsi olan brend hansıdır? Yəni, kim birinci Subway dedi? Sizi qəbul edirəm. Alqışlayın. Əla, təbrik edirəm sizi. Bunu qoyuram cibimə. Ən yaxşı suala verəcəm. Okey. Dünyanın ən birinci franchiseri Zinger tikiş maşınıdır. 1851-ci ildə öz lisenziyalarını satmağa başlayıb. Ən çox satış nöqtəsi olan Subway-dir, hələ ki Azərbaycanda yoxdur, məlumat üçün. Və ən bahalı lisenziya bu Hold In otellər şəbəkəsindədir. Okey, Azərbaycanda kifayət qədər beynəlxalq brendlər var. Hansılar ki, uğurludur və illərdir Azərbaycanda öz bizneslərini davam edirlər. Bunlardan bəzilərini görə bilərsiniz. Yəni, okey, bəs bu brendlərin uğuru, sirri nədədir? Nəyə görə beynəlxalq brendlər daha çox uğur əldə eləyə bilir? Gəlin baxaq. Bunların üstünlükləri nədir? Bəli. Keçəndən sonra deyəcəm. Aha. Əlbəttə ki, birincisi hazır biznes plan. Biznes plan, optimallaşdırılmış proseslər. Siz bu sektorun mütəxəssisi olmasanız belə hazır biznes planı əldə edirsiniz və onu ölkədə tətbiq edə bilirsiniz. Bunun üçün, necə deyərlər, velosiped kəşf etməyə ehtiyac qalmır. Siz o biznes planı əldə edirsiniz, bütün proseslərdə dəstək alırsınız və onu ölkəyə tətbiq edə bilirsiniz. Stabillik və tanınma. Brendin tanınması sizə ölkədə digər rəqiblərinizdən bir addım öndə başlamağa kömək edir. Stabillik nədir? Bu, keyfiyyət stabilliyi, təqdim etdiyi məhsulun keyfiyyət stabilliyi, inkişaf, biznesin inkişaf stabilliyini sizə təmin edir. Fikir versəniz, ticarət mərkəzlərində bu istər geyim, istər istənilən sahədə yeyinti, qida sektorunda da belədir. Fikir versəniz, ticarət mərkəzlərində insanların daha çoxu franchise, yəni beynəlxalq brend qarşısında dururlar, oradan daha çox alış edirlər. Bunun da yəqin ki, bir önəmi vardır. Marketing dəstəyi, brendin
marketing strategiyasını əldə edirsiniz. İstənilən mərhələdə marketing dəstəyi əldə edə bilirsiniz. Yəni, bu reklam dizaynları, hətta materiallarına kimi sizə dəstək verə bilirlər. Standartlar, təlimlər. Bilirsiniz ki, işçi, əməkdaş nə qədər bilgili, nə qədər özgüvənli olsa, o şirkətə bir çox bağlı olur. Azad müəllim vurguladı bunu. Şirkətə daha çox bağlı olur, özünü daha əmin hiss edir və bu işçi stabilliyinə, işçinin inkişafına gətirir, çıxardır. Bu da bizə, bilgili işçi bizə, bazarda rəqabətə davamlı olmamıza kömək edir. Bundan əlavə, yalnız əməkdaşlara mı təlim verilir? Xeyr, rəhbərlərə də daim mentor coach dəstəyi göstərilir və beləcə ümumi komanda bazarda digər rəqiblərdən daha bilgili komanda əldə eləməyə kömək edir. 2. Konsultasiya. İstənilən problemdə, istənilən məsələdə bilirsiniz ki, kimisə qapısını döyüb kömək istəmək olur. Yəni, franchiser təqdim etdiyi lisenzanın arxasında durur və aylıq, rüblük, illik konsultasiyalar, görüşlər təyin edərək sizə daim dəstək ola bilir. Audit. Audit nədir? Yoxlamalar. Bəzən bu bizim xoşumuza gəlmir. Gəlib bizim işimizə öz başlarını soxurlar. Amma bu nəyə görədir? Standartların qorunmasına görə. Standartlar qorunduqca insanlar digər üçüncü tərəfin yoxlamasını keçdiyicə özlərini daha güvənli hiss edir, standartlar qorunur və bu da bizə bazarda stabilliyi təmin edir, eləcə də rəqabətə davamımızı təmin edir. İnovasiyalar. Biz yeni məhsulların, texnologiyaların, əməliyyat proseslərinin düşünməsinə ehtiyacımız qalmır. Belə deyim, hətta bəzən beynəlxalq brendi burada təmsil edən şirkətlərdə bu şöbələrdə daha az adam olur. Bəlkə demək olar ki, olmur, çünki ehtiyac qalmır. Beynəlxalq brend sizə yeni məhsulları artıq təcrübədən keçirdir, xərclər edib, sizə hazır, sonda yeni trendə uyğun məhsul təqdim edir. Bu da, əlbəttə ki, sizə daim rəqabətə davamlı olmanıza kömək edir. Marketing dəstəyindən danışmışkən, bəzən brend sizə reklam dizaynından tutmuş, materialından tutmuş, hətta bəzi hallarda bunun xərclərini belə qarşılaya bilir. Brendin özünün keçirdiyi mərkəzləşdirilmiş aksiyalar olur. Siz də bu aksiyalarda iştirak etmək imkanınız olur. Belə deyək, dünya bir ulduzu ilə aksiya keçirir və Azərbaycanda olan brend də o aksiyaya qoşularaq bu aksiyanın bir iştirakçısı olur və oradan hansısa bir məsrəf xeyir əldə eləyə bilir. Brend öz tanıtımını dünya səviyyəsində etdikcə, onun da bizə yaxşı təsirləri olur və brend özü dünyada inkişaf etdikcə, Azərbaycanda da həmin brendin hörməti, tanıtımı çox yüksək səviyyədə olur. Bu da sizə əlavə xərclə çəkməməyə kömək edir. Okey, yaxşı. Bəs burada maliyyə aspektləri nə yerdədir? Biznes neçə faiz gəlir əldə eləyə bilirsiniz? Sektorundan asılı olaraq ümumi 30% gəlir əldə etmək olur. Amma indi və bu dəqiqəmi? Yox, əlbəttə ki. Bəzən bizdə yerli sahibkarlar indi qoyduğu pulu bir aydan, iki aydan, üç aydan sonra çıxartmaq istəyir. Amma bu beynəlxalq planetlərdə adətən belə baş vermir. Ortalama biznesin ödəniş müddəti 3-5 il arası çəkir. Yəni, gəlir 30% olsa da bu biznes qoyduğumuz məbləğ, bunlar da kifayət qədər yüksək ola bilir, 3-5 il arasında çəkə bilir. Bunlar üstünlükləri idi, yaxşı tərəfləri idi. Amma hansı risklərimiz var? Hansı mənfilər deməzdim, bu biraz bizim xoşumuza, yəni yerli sahibkarların xoşuna gəlməyən məqamlar ola bilir. Bunlardan ən başlıcası ilkin xərclərdir. Çünki brend sizə həmin ərazinin dizaynından tutmuş, materialından tutmuş, hansı xərclər öz təhlükəsizliyini bilirsiniz. Beynəlxalq brend əgər sizə o lisenzanı təqdim edirsə, sizin biznes nəticəsinə görə özü də sorumludur. Ona görə də bunlar yüksək səviyyədə qorunur. İlkin xərclər adətən normal, yəni yerli startup bizneslərinə daha çox olur. Bunu da bəzən yerli sahibkarlar bəyənmir və düşünür ki, bunlar lazımsızdır. Amma bunların hamısı təhlükəsizliyə və stabilliyə dayanı qadınlardır. Okey. Və bunun əlavə bir xərci də var. Aylıq royalty deyilən bir şey var. Yəni, qonorardan dövriyyənin hansısa bir faizi ödənişi olunur. Bu 3-5-7 sektora bağlıdır. Bu faizlər royalty olaraq ödənilir. Bu da bəzən niyə bu pulu ödəyim
belə bir anlamına gələrək, bu xərclər də bəzən bəyənilmir. Məhdudiyyətlər. Əgər siz kreativ, daim yeni ideya generasiya eləyən adamlarsınızsa, franchise sizi bu işdə məhdudlayır. Yəni, bu iş sizin üçün olmayacaq. Çünki sizin öz ideyalarınız olacaq, özünüz öz yeni hansı bir məhsul çıxartmaq istəyəcəksiniz bu məsələdə, hansı bir prosedur tətbiq etmək istəyəcəksiniz, bu məsələdə franchise sizi məhdudlayacaq. Misal olaraq danışım ki, Qazaxıstanda KFC üzərindən misal gətirirəm, at əti çox sevilir, bilənlər bilir. Və adamlar xeyli pul çəkib, istehsalçı tapdılar, inkişaf elətdirdilər. Müəyyən müddətdən sonra bunu icazə almadan bazara tətbiq etdilər. 2 gündən sonra, Amerikada at hörmətli minik vasitəsi sayılığına görə, 2 gündən sonra bütün Qazaxıstanda hətta lisensiyanın almasına kimi gətirib çıxan böyük problem yaranır və xaos yaranır. Bu məhsulun satışına, reklamına qadağa qoyulur. Beləcə Qazaxıstan çox böyük ziyana uğruyur. İkinci, Ufada bal çox sevilir, Başqiriyada. Ballı burger çıxardırlar, müəyyən müddətdən sonra bulur. Bilirsiniz, istənilən istehsalçıyla danışmaq, böyük həcmləri olaraq təqdim etmək böyük bir prosesdir. Müəyyən müddətdən sonra Ufada ballı burgerini çıxardır və düşünür ki, bazarda partlayacaq. 2-3 gündən sonra beynəlxalq brenddən məhdudiyyət gəlir və məsələni yerindəcə bağlayırlar və partnyor böyük bir ziyana uğrayır. Məndən soruşsanız ki, sonda yerli startap yoxsa franchise, düşünürəm ki, hələ ki saydığım bütün üstünləri nəzərə alaraq, hələ ki xarici partnyor deyərdim və statistika onu göstərir ki, 85% beynəlxalq brendlər daha uğurlu olur və uzun müddətli olur. Yerli startaplar 2-3 il, maksimum 4 il çəkə bilir və sonra saydığım məqamlara görə uğrayır, bankrot olur. Arzum odur ki, inşallah o gün olsun ki, bizim yerli brendlər inkişaf edib, dünya səviyyəli brend və franchise səviyyəsinə qalxsın. Hamınıza dikənsə görə çox sağ ol deyirəm. Təşəkkürlər. Şaiq müəllim, çox sağ olun. Həm hədiyyələrə görə, həm də təqdimata görə təşəkkür edirəm. Amma icazə versə, mən bir sual verə bilərəm də. Aparıcı olduğum üçün özümü saxlaya bilmirəm. Şaiq müəllim, soruşmaq istəyirdim ki, bax, xarici partnyorlarla işləməyin yeganə yolu franchising deyil, düzdür? Distributor da var. Distributor olmaq deyə bir şans da var, bəli. Bəs ən effektivi hansıdır? Yəni, bir nəfər xarici partnyorlarla işləmək istəyirsə, ən effektiv üsul hansıdır? Mən saydığım üstünlükləri zaten sadaladım. Bunlar franchiser aiddir. Distributora bu daha asan baş verir. Yəni, bir distributor təkcə yalnız bir brendin məhsulunu gətirmək deyə bir məcburiyyəti olmur. İstənilən daha 1, 2, 3, daha çox brend gətirə bilir. Franchiser də franchiser biznesin nəticəsinə görə sorumlu olur, yəni məsuliyyəti olur ki, o brend inkişaf eləsin, uğramasın, bankrot olmasın. Amma distributora belə bir məsuliyyət olmur. Distributor zaten danışırsan, öz məhsulunu təqdim edir. Bu etapda da bu məsələ dayanır. Franchise bütün etaplarda saydığım üstünlüklərə, sadaladığım bu üstünlüklərlə bütün etapda səni təqib edir. Aydın. Təşəkkür edirik bir daha. Sağ olun, çox sağ olun.